Yay istirahət düşərgələrinin təşkil edilməsində əsas məqsəd gənclərin vətənpərvər ruhda tərbiyə olunması, onların dilbər cürşələrimizlə tanış edilməsidir. Bu cür düşərgələrdə gənclərə həm də liderlik xüsusiyyətləri aşılanır və onların asudə vaxtlarının səmərəli təşkili təmin olunur. 10 günlük proqram çərçivəsində düşərgələrdə gənclərin mənalı istirahəti üçün müxtəlif idman oyunları, stolüstü oyunlar, intellektual oyunlar təşkil olunur və ərazidə yerləşən mədəni tarixi obyektlərlə yaxından tanış, gənclərimiz yaxından tanış olurlar. Bununla yanaşı, Lənkəranlı gənclər də proqram çərçivəsində digər bölgələrdə təşkil olunan yay istirahət düşərgələrinə göndərilir. Ötən il təşkil olunmuş düşərgələrdə Lənkəranda müxtəlif bölgələrdən 700-ə yaxın gənc istirahət etmişdir. O cümlədən Lənkərandan 35 nəfərə yaxın gənc, 14-18 yaş arası gənclərimiz Respublikamızın müxtəlif bölgələrində istirahət etmişdirlər. Gənclər də onlar üçün yaradılmış şəraitdən razı görünürdülər. Bura gələn gündən istirahətimiz çox mənalı keçir. Bizə solüstü oyunlar, idmanlar məşğul oluruq. Belə dincəlirik. Çox razıyam, yaxşıdır hər şey. Futbol oynayırıq. Qeyd edək ki, belə düşərgələr hələ yay fəslinin sonuna qədər bölgəmizin ayrı-ayrı istirahət mərkəzlərində təşkil olunacaq. Məhəmməd Rzayev, Səda Kərimli, Vüsal Yaqubov, Lənkəran.